Bakıda Dövlət Turizm Agentliyi və İqtisadi Əməkdaşlıq Təşkilatının birgə təşkilatçılığı ilə İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin turizm üzrə təhsil müəssisələrinin birinci görüşü keçirilib. İki gün davam edəcək görüşdə Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Qırğızıstan, Tacikistan, İran və Pakistan daxil olmaqla təşkilatın 9 üzv ölkəsindən rəsmi dövlət nümayəndələri və turizm təhsil müəssisələrinin təmsilçiləri, həmçinin Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Turizm Təşkilatının nümayəndələri iştirak edir. Tədbirdə çıxış eləyən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev insan resursları və keyfiyyətli kadr potensialının turizmin inkişafına təsir eləyən ən mühüm amillərdən biri olduğunu, turizm təhsilinin əsas məqsədinin də turizmin bütün alt sahələri üçün lazımi bilik və bacarıqlara malik insan kapitalını təmin etmək olduğunu qeyd edib. Turizm birbaşa xidmət sahəsi olduğu üçün burada insan resursları amili digər sənaye sahələrindən daha çox rol oynayır. Dövlət Turizm Agentliyinin tabeliyində hazırda 3 turizm təhsili ocağı fəaliyyət göstərir. Bunların tərkibinə ali təhsil orqanı kimi bir universitet, bir kolej və bir turizm peşə məktəbi daxildir. Ümumiyyətlə isə ölkəmizdə 17 ali təhsil müəssisəsində turizm ixtisası üzrə təhsil verilir. Bununla yanaşı qeyd etməliyəm ki, 30 illik işğaldan sonra azad edilmiş torpaqlarımızda bu yaxınlarda Cənab Prezident Qarabağ Universitetinin yaradılması ilə bağlı sərəncam imzalamışdır. Bu universitetdə turizmlə də bağlı ixtisaslar olacaqdır. Hazırda Azərbaycanda turizm sahəsində 10 minlərlə insan çalışır. Bununla belə, sənayenin daimi inkişafını nəzərə alaraq turizm sektorunda yüksək ixtisaslı, yaxşı təlim keçmiş və bacarıqlı kadrlara hər zaman tələbat var. İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Xusrav Noziri regional turizmin inkişafı üçün turizm təhsili üzrə əməkdaşlığın vacib olduğunu, bu baxımdan təşkilatın turizm üzrə təhsil müəssisələrinin birinci görüşünün əlamətdar hadisi olduğunu qeyd edib. Hesab edirəm ki, bu tədbir turizm təhsilinin inkişafına böyük töhfəsini verəcək. Qürur vericidir ki, UNESCO-nun dünya irs siyahısına daxil edilənlərin 68-i bizim İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələrdəndir. Onu da bildirmək istəyirəm ki, potensial daha böyüdür. Daha çox yer və məkanlar həmin siyahıya daxil edilə bilər. Əlbəttə ki, regiona gələn turistlərin sayı get-gedə artır. Biz ümid edirik ki, keyfiyyətli kadrların yetişdirilməsi ilə sayın gələcəkdə artırılmasını təmin edə bilərik. Tədbirin ikinci günündə isə təşkilata üzv ölkələr arasında turizm təhsili üzrə tərəfdaşlıq imkanlarının genişləndirilməsi və turizm təhsil müəssisələrinin vahid şəbəkəsinin yaradılması mövzularında dəyirmi masanın təşkili, eləcə də turizm təhsilinə aid müxtəlif sahələrdə əməkdaşlığın inkişaf etdirilməsi və ilk dəfə təşkil olunan bu görüşün davamlı keçirilməsi niyyətinin əks olunduğu Bakı bəyannaməsinin qəbulu nəzərdə tutulub.